Ölkə və dünya gündəmini Baku Press News-dan izləyin. Kanala abunə olmağı unutmayın. Azərbaycan Respublikasının prezidenti yanında Anti-İnhisar və İstihlak Bazarına Nəzarət Dövlət Agentliyi Marketlər Şəbəkəsi Azərbaycan Supermarket MMC barəsində 2025-ci ilin 12 mayında iş qaldırıb. Bank-Aziya xəbər verir ki, Dövlət Agentliyi Marketlər Şəbəkəsini qida məhsulu üzərində göstərilmiş qiymətdən baha satılması iddiası ilə cari ilin fevralında və martında işə baxılıb. Belə ki, istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununun 13-cü maddəsinin 1-ci bəndi malın hesabına dair istehlakçıların az miqdarda aldadılması İnzibati Xətalar Məcəlləsinin 447.0.1-ci maddəsi ilə iş qaldırılıb. İXM-nin 447.0.1-ci maddəsinə əsasən hüquqi şəxslər 4.000 manatdan 6.000 manatadək məbləğdə cərimə edilir. 2025-ci ilin əvvəlindən aprelə qədər Azərbaycan Supermarket MMC barəsində 2 dəfə eyni məsələyə görə iş qaldırılmışdı. Xatırladaq ki, Azərbaycan Supermarket 2015-ci ildə yaradılıb. Onun nizamnamə kapitalı 2000 manatdır. Şirkət Bravo Supermarketlər şəbəkəsinin idarə edilməsi ilə məşğuldur.